Heyvandarlığın mühüm və gəlirli sahələrindən olan camışçılıq Sovet dövründə Yevlax rayonunda geniş inkişaf etmişdi. Son illərdə ölkəmizdə aparılan aqrar islahatlardan sonra kənd təsərrüfatının başqa sahələrində olduğu kimi camışların baş sayı sabit templə artmağa başlayıb. Yevlax rayonunda camışçılıq əsasən şəxsi təsərrüfatlarda inkişaf etdirilir. Belə təsərrüfatlardan biri rayonun Qoyun Binəsi kəndində fəaliyyət göstərən Avdılar fermer təsərrüfatıdır. Təsərrüfatın rəhbəri Qabil Məmmədovun fikrincə, camışlar yemə az tələbkar, isti iqlim şəraitinə dözümlü, xəstəliklərə qarşı davamlıdır. Yevlax rayonunun iqlim şəraiti camışçılığı inkişaf etdirməyə imkan verir. Təsərrüfatımızın yaxınlığında su hövzələrinin olması da camışçılıq üçün əlverişli hesab edilir. Avdılar fermer təsərrüfatında hazırda 260 baş camış bəslənilir. Onlardan 150 başa yaxını sağılan camışlardır. İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu vasitəsilə güzəşli kreditlərdən istifadə etməklə təsərrüfatımızı genişləndirmişik. Hazırda təsərrüfatda yerli camış cinsi ilə yanaşı Hindistandan gətirilmiş cins camışlar da saxlanılır. Hər inəkdən orta hesabla 4 litr olmaqla bir gündə 500 litr süd sağılaraq emal müəssisələrinə təhvil verilir. Camış südünün tərkibindəki yağ faizi inək südündən 2,5-3 dəfə çox, yəni 8-10%-dir. Camışçılığın daha geniş yayılmasının vacibliyini vurğulayan fermer deyib, Aran bölgəsində camışçılığı inkişaf etdirmək üçün gözəl şərait var. Mən də uzun illər bu sahədə çalışan fermer kimi dövlətimizin sahibkarlara göstərdiyi qayğıdan bəhrələnərək camışların baş sayını daha da artırmağı, süd emalını həyata keçirməyi planlaşdırmışam. Məmmədov Qabil Süleymanoğlu, Qoyun Binəsi kəndində Avdılar fermer təsərrüfatının Avdılar fermer təsərrüfatında camışçılıqla məşğul oluruq. 1995-ci ildə yaradılmış fermer təsərrüfatında camışçılığı inkişaf etdirməkdən ötəlik məşğul olmuşuq. Hal-hazırda fermada 150-yə yaxın sağılan camış var, ana camışdır. Bu camışları hər gün sağırıq və məntəqələrə təhvil verir. Həmin çoxlar bu çoxları mən 2 dəfə İqtisadiyyat Nazirliyinin sahibkarlığı inkişaf fondundan kredit götürüb Hindistan sortunu almışam. Yaxşı süd verir. Camış südü həmi yağlılığına görə, həmi xəstəliyinin az olmağına görə çox keyfiyyətli süd verir. Camışçılığın xeyri odur ki, həmin yayda, həmin qışda xəstəliyə davamlıdır. Yayda bu zonalarda hava çox həddindən artıq isti olur. Ona görə də bu camışçılıq heç bir xəstəliyə tutulmur. Qışda da ümumiyyətlə demək olar ki, birileri ən aşağısı heç davaq xəstəliyinə də camışlarımız tutulmur. Çox yaxşı gəlir. Sağ olsun prezidentimizi. Hal-hazırda sahibkarlığa böyük kömək eləyir. Ona görə də biz çalışırıq ki, bu camışçılığı inkişaf elətdirək, bunun sayını 300 başa çatdırıq. Südü mesiyyədir, o birini hərə baxan yerdə, yaqaqları mesiyyədir? Südü hal-hazırda hər gün, hər camışdan orta hesabla 4 litr süd sağılır. Südün yağlılığı demək olar 8-8.5-9-a yaxın olur. Hər bir camış demək olar ki, 2 dəfə yarım, 3 dəfə inəkdən artıq süd verir. Hal-hazırda bizim camışlar belədir, bu Hindistan sortları olduğuna görə. Ümumi təsərrüfatda gün ərzində nə qədər süd sağılır? Ümumi təsərrüfatda gün ərzində orta hesabla hər öynədə 250 litr süd sağılır. 250 litr. 500 litrədə süd olur gün ərzində. Gələcəkdə südü özünüzə emal eləməyi nəzərdə tutmuşuq? Nəzərdə tutmuşuq ki, İqtisadiyyat Nazirliyinin İnkişaf Fondundan razılığı ilə əsasən fermanın ətrafında bir dənə süd emalı müəssisəsi tikək. Həmin bu saatları bu fermer təsərrüfatında 43 nəfərə yaxın adam işləyir. İndi onu da tikək, həm əhalinin işləməyi ilə, həm də məhsulun istehsalı ilə məşğul olaq. Hazırda neçə nəfər işlə təmin olunub belə deyil? Bu saatları hazırda 43 nəfər fermer təsərrüfatında, Avdılar fermer təsərrüfatında məşğul işləyirlər. Bu malı idarə etməyə
16 nəfər bu sahədə adam var. Təsərrüfatın sulanmağıdır, onun texnikasıdır, işlənməyidir, əkinidir, səpini ilə 43 nəfər adam işləyir.